Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Departamentinin direktoru Hikmət Əlizadənin sözlərinə görə, 2 ay ərzində ekoturizm konsepsiyası hazırlanacaq. Azərbaycanda ekoturizm konsepsiyasının hazırlanması istiqamətində xarici ekspertlərlə birlikdə işlər aparılır. Dövlət Turizm Agentliyinin dəvəti ilə bu yaxınlarda ölkəmizə gələn xarici ekspert milli parklarımızla tanış olub. Apreldə ölkəmizə Çexiyadan ekspert gələcək. O bizə milli parklarımızda nişanlanma işlərinin aparılmasına yardım edəcək, deyə o bildirib. Hikmət Əlizadə qeyd edib ki, Azərbaycanda ekoloji turizmə maraq artır. Ölkəmizdə ekoloji turizmin inkişafı üçün potensial var. Milli parklara giriş 2 manatdır. Milli parklarda bəzi xidmətlər pulludur.